Bizim f(x) = 8 * ln(x) - x^2 şəklində funksiyamız var. Bu funksiya 1 və 4 arasındakı qapalı intervalda təyin olunmuşdur. İntervala 1 və 4 daxildir. Bu funksiyanın təyin oblastında kimə baxa bilərik? Bizə funksiya və interval verilib. Biz isə f funksiyasının qapalı intervaldakı maksimum qiymətini tapmaq istəyirik. f bu qapalı intervalda təyin olunmuşdur. Videonu dayandıraq və düşünək. Weierstrass ikinci teoremində deyilir ki, bizə qapalı interval verilib. Burada ümumi danışacağam. Tutaq ki, x oxumuz və qapalı intervalda təyin olunmuş funksiyamız var. Bu funksiyanın qapalı intervalındakı vəziyyəti üçün bir neçə müxtəlif variantlarımız var. Funksiyanın maksimum nöqtəsini intervalın başlanğıcında qoya bilərik bu şəkildə. Daha sonra funksiyanın maksimum nöqtəsini intervalın sonunda qoya bilərik. Bu şəkildə. Maksimum nöqtəsi intervalın sonundadır. Yaxud maksimum nöqtəni intervallar arasındakı hər hansı yerə qoya bilərik bu şəkildə. Bu maksimum nöqtədə toxunan bucaq əmsalı 0-dır. Burada törəmə 0-dır. Eyni zamanda intervallar arasında bu şəkildə də maksimum nöqtəmiz ola bilər. Əgər qrafik bu şəkildə olsa, törəmə burada təyin olunmur. Burada yerləşdirə biləcəyimiz bir çox sayda toxunan xətlər var. Nə etməliyik? Gəlin intervalın üç nöqtələrini yoxlayaq. Funksiyanı intervalın başlanğıc və son nöqtələrində yoxlayaq. Baxaq görək burada törəməni 0-a çevirən yaxud törəməni təyin olunmadığı hər hansı bir nöqtə varmı? Törəməni 0-a çevirən yaxud təyin olunmadığı nöqtələrin böhran nöqtələri adlandırıldığını bilirik. Hər iki hal eyni nöqtədə baş verə bilər. Bunu böhran nöqtəsi adlandırırıq. Bunlar fərqli nöqtələrdir. Bu interval daxilində bucaq əmsalının 0-a bərabər olduğu böhran nöqtəmiz var. Bəs bu maksimum nöqtəsidir yoxsa minimum? Əgər bütün böhran nöqtələrini tapmaq istəyiriksa, funksiyanı böhran nöqtələrində və intervalın üç nöqtələrində yoxlamalıyıq. Görək funksiya hansında daha böyük qiymət alır. f-in maksimum qiyməti üçün bunların hamısı mümkün variantlardır. Əvvəlcə böhran nöqtələrini tapmalıyıq. f-in törəməsini tapaq f'(x) = ln x-in törəməsi 1/x-dir. Bu da 8/x-2x şəklində olacaq. 0-a bərabər edək. Bu hissəyə nəzər yetirək. Bərabərliyin hər iki tərəfinə 2x əlavə edək. 8/x = 2x. Hər iki tərəfi x-ə vuraq. 2x² = 8. Hər iki tərəfi 2-yə bölək. x² = 4 kənliyi həll etsək x bərabərdir müsbət mənfi k alarıq ancaq funksiya yalnızca bu intervalda təyin olunub ona görə də sadəcə 2 bu intervala daxildir sadəcə x bərabərdir 2-yə fokuslanırıq bu böhran nöqtəsidir bəs bütün böhran nöqtələrini tapdıq bu interval daxilində f x-i 0-a çevirən yeganə ədəddir bəs f x hara da təyin olunmayıb f'(x) sadəcə x-in məxrəcini 0-a çevirən qiymətində təyin olunmur. Ancaq 0 bu intervala daxil deyil. Deməli, bu intervaldakı böhran nöqtəmiz yalnız 2-dir. İndi isə f funksiyasını intervalın 3 nöqtələrində və böhran nöqtəsində yoxlamalıyıq. Görək bunlardan hansı daha böyükdür. İlk növbədə f1-i yoxlayaq. f1 = 8 * ln1 - 1-in kvadratı F4-ü yoxlayaq. 8 * ln4 - 4-ün kvadratı. 4-ün kvadratı 16-ya bərabər olacaq. F2-ni yoxlayaq. Bunlar intervalın ucu nöqtələridir. Bu isə böhran nöqtəsidir. 8 * ln2 - 2-nin kvadratı. Hansı daha böyükdür? Kalkulyatordan istifadə etmək daha yaxşı olar. Ancaq təxmin edə bilərik. ln1 0-dır, çünki e^0 1-ə bərabərdir. 8 vur 0 0-a bərabərdir. Bu mənfi olacaq. Görək bu nəçi olur? ln4. e təxminən bərabərdir 2.7. Onda bu ədəd 1 və 2 arasında olacaq. Həmin ədədi 8-ə vursaq 8 və 16 arasında bir ədəd əldə edəcəyik. Sonra 16-nı çıxırıq. Beləliklə 0 və -8 arasında bir ədəd olur. Bu bəlkə də tam dəqiq bir cavab deyil. Ancaq kalkulyatordan istifadə etmədən hansının daha böyük olduğunu təxmini müəyyənləşdirə bilərik. Bunların hər ikisi mənfidir. Bəs bu necə? ln2. ln2 0.5-dən böyük olacaq. ln2 0.5-dən böyük olduğuna görə bütöv ifadə də 4-dən böyük olacaq. Bu da o deməkdir ki, bu müsbət olacaq. Deməli bu mənfi, bu da mənfi, bu isə müsbətdir. Bunlar sadəcə bühran nöqtələridir. Maksimum qiymət üçün seçimlər idi. Biz bununla davam edəcəyik. X-in 2 qiymətində funksiyamız maksimum qiymət alır. Maksimum qiymət 8 vur ln2 - 2-nin kvadratıdır. Bu, verilən intervaldakı maksimum qiymətdir. Yaxud funksiyanın təyin olunduğu nöqtədə də deyə bilərik. İstəsək kalkulyatorla da yoxlaya bilərik. Bunu artıq tapmışıq. F4-ə baxaq. 8 vur ln 4 - 16 bərabərdir təxminən -5. Bu sözzüz ki, maksimum qiymət deyil. F2 = 8 vur ln 2 - 4. Bu dediyimiz kimi həqiqətən müsbət ədəddir. Eləliklə nəticəmizin düzgün olduğundan əmin olduq.